Bugün Prezident İlham Əliyevin böyük kızı Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın doğum günüdür. Leyla Əliyeva 1984-cü il iyulun 3-də anadan olub, İsveçrədə və Böyük Britaniyada ali təhsil alıb. Leyla Əliyeva 2007-ci il mayın 10-dan Rusiyada Heydər Əliyev Fondunun Rusiya filialının rəhbəri kimi ictimai fəaliyyət göstərir. 2007-ci il dekabrın 19-unda Moskvada nəşr olunan Bakı jurnalının təsisçisi və baş redaktorudur. O, 2011-ci il iyulun 4-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan diasporunun inkişaf sahəsindəki xidmətlərinə görə tərəqqi medalı ilə təltif olunub. Leyla Əliyevanın Əli və Mikail adında iki oğlan evladı da var. Biz də Show TV kanalı olaraq Leyla xanım Əliyevanı təbrik edir, ona gələcək həyatında uğurlar diləyirik. Orxan Şirinli, Show TV.